sıralama ekranlarınıza gəlir. Əvvəlcə Özbekistanlı Natalia Usova. Yəni çıxışa start verəcək. Daha sonra Montenegro'dan, yenə Özbekistandan, Küveytdən, Qazaxıstandan, Belçikadan, Türkiyədən gimnast təşrif buyurub paytaxtımıza. Həmçinin Azərbaycanlı təbii ki Zöhrə Ağamirova və Kamilla Seyidzadə təmsil edirlər. Onlara da artıq indidən uğurlar arzulayırıq. Ümid edirik ki, yaxşı bir nəticə göstərərlər doğma divarlar arasında öz vətənlərində Zöhrə Ağamirova və Kamilla Seyidzadəyə uğurlar. Müvəffəqiyyətlər arzulayırıq. Fransada, Almanyada, Bolqaristandan da gördüyünüz kimi gimnastlar var. Birinci rotasiyada, yəni günün ilk seansında. Məhz bu gimnastlar öz məharətlərini nümayiş etdirəcəklər. Hətta Angoladan belə iştirakçı var. Əsas təbii ki, bizi Zöhrə Ağamirova ilə Kamilla Seyidzadənin çıxışları maraqlıdır. Və axşam saatlarına qədər təbii ki, yarış davam edəcək. Təsnifat mərhələsi də əvvəlcə ayın 19-undan 21-inə qədər yarışların keçirilməsi nəzərdə tutulub. Hər vaxtınız xeyir, xanımlar və cənablar. Bədii gimnastika üzrə Dünya Kuboku HF Trophy yarışlarına... Bəli, maraq yenə də az deyil hazır ki turnirə. Arenada gimnastika sevərlər öz yerlərini tutublar. Təbii ki, ilk növbədə Zöhrə. Əziz dostlar, yarışlarımız Ağamirova ilə Kamilla Seyidzadəni izləməyə gəliblər, onlara dəstək olmağa gəliblər. Tək qoymayıblar gördüyünüz kimi gimnastlarımızı. Və günün irəliyən dəqiqələrində əlbəttə ki, arenanın daha da dolması gözlənir, həmişə olduğu kimi. Yenə də Dünya Kuboku yarışına maraq böyüdü paytaxtımızda. Çox gözəl bir şuar var. Hal-hazırda arenada da bu yazını görürük. İdman elə gimnastikadan başlayır. İdmanın belə demək olarsa ilk akordları, yəni digər idmanlar növlərinə də yəni başlayarkən əvvəlcə təbii ki müəyyən hərəkətlər yerinə yetirilir ki, yəni isinmək üçün tam yerinə düşən bir ifadədir. İzləyirik artıq indidən. Natalia Usovanın çıxışını izləyirik. O, Özbəkistanı təmsil edir. Bravo, Natalia Usova məncə pis çıxış etmədi. Halqa ilə hərəkətləri bizə nümayiş etdirdi. Ciddi bir səhv qeyd alınma düzdür mən, təbii ki, mütəxəssis deyiləm, amma bildiyim qədəri ilə ciddi bir qüsura
səhvə yol vermədi. Baxaq görə indi münsiflər heyəti hansı qərar verəcəklər. Bax bu çıxışın ballarını necə qiymətləndirəcəklər. Halqanı atıb tutarkən, yəni səhvə yol vermədi. Ciddi bir qüsur görmədim mən. Yəni əlindən qaçırmadı halqanı. Hərəkətləri yerinə yetirərkən və məncə topladığı bal elə də aşağı olmayacaq. Yaxşı xallar toplayacaq, ballar toplayacaq Natalia Usova. Sırada isə Montenegrolu gimnast var. Bu Nina Dragovic-dir. Gəlin izləyək. Dati klečin, jevčinčine zaslužuješ. Vijeka suza, bjedna fraza koja vrijeđa sve. Da te slušam kako praštaš ne, a znam da bi voliš me, život s ožiljkom na tvome srcu ne. Dok hodam tako slijepo, kasno shvatam da nemam gdje da pobjegnem. Da čavo nije bajka, možda baš najbolji. Čutim je, sve su riječi nasilje. Odlazim, stalo mi je, za nas je najbolje. Odlazim, a ti me opet vrijeđam sve. Bəli, bu Nina Dragovic idi, Montenegro'nu təmsil edir, topla hərəkətlərdə bizə məharətini nümayiş etdirdi. Natalia Usovanı halqa ilə hərəkətlərdə izlədik, Nina Dragovic isə topla hərəkətləri yerinə yetirdi. Çox həzin musiqi sədaları altında, burada Usovanın balları açıqlandı, 31 tam, 1700 bal topladı Natalia Usova, indi onun... Komanda yoldaşı ekranlarınızdadır. Daha bir Özbekistanlı gimnast çıxışına hazırlaşır. Bu Anastasiya Sarantsevadır. Gəlin onu da izləyək. O da halqa ilə hərəkətləri yerinə yetirəcək. Bəli, bu Anastasiya Sarantseva idi, halqa ilə hərəkətləri yerinə yetirdi. Biz isə Nina Dragovic'in ballarını gözləyirik.
Nina Dragović 27 tam 1550 bal topladı. Bu Usuvanın nəticəsindən zəif nəticədir. Hələ ki Özbekistanlı Natalya Usova birinci sıradadır. Sırada isə Maha Alsager var. O Küveyti təmsil edir. Gəlin izləyə toplu hərəkətləri yerinə yetirəcək. Bəli, elə də ideal çıxış izləmədik ki, Maha Alsagerdən küveytli gimnastdan səhvlər var idi, top əlindən buraxdı. Bir neçə dəfə elə də uğurlu çıxış olmadı. Təəssüf ki, səhvləri var idi. İzləyirik, top əlindən qaçırdığı məqam elə ekranlarınıza gəlir. Next on the floor, Milana Parfilova. O ki qaldı Anastasiya Sarantsovaya, ona 27 tam 1300 bal verildi. Sarantsovanın nəticəsi hələ ki ən zəif nəticədir, amma yəqin ki Maha Alsager ondan da zəif nəticə göstərəcək, çünki səhvləri var idi, top əlindən buraxdı bir neçə dəfə. Bu isə Milana Parfilovadır. Qazaxstanı təmsil edir, halqa ilə hərəkətləri yerinə yetirəcək. İzləyirik. Bravo, mən çox bəyəndim, şəxsən bəyəndim Milana Parfilovanın baxdığı çıxışını, halqanı olduqca yüksəyə atdı və heç bir səhv etmədən çıxışını başa vurdu düşünəm. Alsagerin nəticəsi isə məlum məsələdir ki, çox zəif alındı, səhvləri var idi və aşağı nəticə göstərdi. Amma Milana Parfilovanın
balları yəqin ki yüksək olacaq. Bu isə Alessia Verstappen-dir. O Belçikanı təmsil edir. Gəlin izləyək top hərəkətləri yerinə yetirir. Bəli, bu Alessia Verstappen idi Belçika təmsilçisi. Pis çıxış etmədi, ciddi səhvlər nəzərə çarpmadı. Yəni normal, qənaətbəxş çıxış oldu düşünürəm ki. Parfilovaya gəlincə isə, onun qalı 31.450 oldu. Hal-hazırda ikinci sırada da Parfilova, Usovadan sonra. Aybota Yertay kızı Qazaxıstan təmsil edir. Gəlin izləyək halqa ilə hərəkətlərdə öz bacarığını bizə nümayiş etdirəcək. Da yüksək səviyyədə bitirdi Qazaxıstanlı gimnast Aybota Yertay kızı fikrimcə özü də razı qaldı öz çıxışından Verstappen'ə gəlincə isə Alessia Verstappen o 26 tam mində 100 bal topladı. Türkiyə təmsilçisi Dəfnə Eylül Kılıç ekranlarınızdadır. Qardaş ölkə təmsilçisinə uğurlar arzulayırıq toplu hərəkətlərdə və izləyirik. Thank you.
Axırda gördüğünüz kimi səhifə yol verdi Türkiyəli gimnast Hatice Gökçe. O ki qaldı Yertay kızına, ona 31 tam 1300 bal verildi. Verildi Qazaxstanlı idmançıya. Və əlbəttə ki, sıra gəldi, çatdı. Öz gimnastımıza. Zöhrə Ağamirova, Azərbaycan. Zöhrəyə uğurlar hazırlayırıq. Halqa ilə hərəkətlərdə əvvəlcə öz məharətini bizə nümayiş etdirəcək. Təcrübəli gimnastımız. Yüksək dəstək var. Arenada Zöhrə Ağamirovaya. Və ümid edirik ki, uğurlu bir çıxış olar. İzləyirik. Zöhrə Ağamirova çıxışı başa vurdu. Alqışlar səslənir. Hal-hazırda arenada Zöhrə Ağamirova öz çıxışını başa vurdu. Fikrimcə yaxşı çıxış etdi. Elə də ciddi səhv qeydə alınmadı. Hatice Gökçe 1-28 tam 1450 bal topladı. Və ümid edirik ki, Zöhrə Ağamirova yüksək ballar toplayar çıxışından sonra halqa ilə hərəkətləri bizə nümayiş etdirdi. Sırada isə Mel Mille var. O, Fransanı təmsil edir. Gəlin izləyək. Fransalı gimnast
Mail Milady Bissa Zöhra Ağamirovanın ballarını gözləyirik. Biraz sonra açıqlanacaq. Baxaq görə Zöhra Ağamirovaya nə qədər xal veriləcək. 33.650 bal və birinci sıradadır. Bu günün ən yaxşı nəticəsidir. Bravo Zöhra, əhsən, afərin. Hal-hazırda ən yaxşı nəticə məhz Zöhra Ağamirovaya məxsusdur. Sırada isə digər gimnastımız var. Bu Kamilladır. Halqa ilə hərəkətləri yerinə yetirəcək. Kamilla Seyidzadə. Ekranlar arzadır və ona da əlbəttə ki, uğurlar arzulayırıq. Ne me raconte pas d'histoire. Tu sais bien ce qui ne tourne pas rond. Chez moi, ne me laisse pas te quitter alors que je suis sûre de moi. Je te donne tout ce que j'ai alors. Essaie de voir en moi que je t'aime. Et je t'aime. Je t'aime. Je t'aime. Je t'aime. Je t'aime. Je t'aime. Attends, tu vas voir, l'amour c'est un grand feu. Ça crépite, ça illumine, ça brille, ça réchauffe, ça pique les yeux. Ça envoie des centaines de lucioles tout là-haut, au firmament. Ça t'aime. Bəli, milli gimnastika arenasında bədi gimnastika üzrə dünya kuboku həyəcanı davam edir və daha bir təmsilçimiz çıxışını başa vurdu. Bu Kamilla Seyidzadə idi, alqışlayırıq onu. Fikrimcə bu da kifayət qədər yaxşı bir çıxış oldu. O ki, qaldı Mail Milleyə fransalı gimnast 32.850 bal topladı. Və Zöhranı keçə bilmədi, əsası budur. Zöhra Ağamirova hələ ki birinci sıradadır. Zöhra Ağamirova hər kəsdən daha yaxşı nəticə göstərib. İlk pillədə də hazırda. Bu isə Lili Ramonatşodur. O da Fransanı təmsil edir. Gəlin izləyək. Fransalı gimnast Lili Ramonatşo çıxışını başa vurdu. Çox pozitiv bir çıxış alındı. Biz isə Kamilla Seyidzadənin ballarını gözləyirik. Və 31 tam
Mində 300 bal. 6-cı sırada Lazda Camilla. Please welcome Anastasia Simakova, Germany. Bu isə Almanyalı. Almanya təmsilçisi Anastasia Simakova'dır. Təbii ki, əslən Alman deyil, amma Almanya təmsil edir. Gəlin onu da izləyək, halqa ilə hərəkətlər yerinə yetirəcək. Almanya təmsilçisi öz çıxışını başa vurdu Anastasiya Simakova, halqa hərəkətlər yerinə yetirdi. Biz isə Lili Ramonaccio'nun ballarına gəlin nəzər salaq, 29-dan, 1250 bal və 7-ci sırada da Fransalı gimnast. Hatta Camilla'dan da zayıf nəticə göstərdi Fransalı. Lili Ramonaccio. Almanya'nı təmsil edən daha bir gimnast öz çıxışına hazırlaşır. Bu Margarita Kolosov'dur. Almanya təmsil edən bir neçə gimnast var ki, onlardan biri artıq çıxışını başa vurdu. Bu Anastasiya Simakova'dır. İndi Margarita Kolosova'nın çıxışını izləyəcəyik. Daha sonra isə Darya Varfolomeyev. Səhnəyə çıxacaq. Almanya'nı təmsil edən gimnastların sayı 3-dür. Anastasiya Simakova xallar açıqlandı. 33 tam, 1200 və 2-ci sıradadır. Margarita Kolosov, gəlin izləyək. O da Almanya təmsil edir. Loro non sanno di che parlo, vestiti sporchi fra di fango, giallo di siga fra le dita, io
con la siga camminando. Scusami ma ci credo tanto che posso fare questo salto, anche se la strada è in salita. Per questo ora mi sto allenando e buonasera signore e signori, fuori gli attori. Vi conviene toccarvi, vi conviene stare zitti e buoni, qui la gente è strana. Troppe notti stavo chiuso fuori, mo li prendo a calci sti portoni. Sguardo in alto tipo scalatori, quindi scusa mamma se sono sempre fuori. Ma sono fuori di te. Almanya təmsilçisi Margarita Kolosov öz çıxışını başa vurdu. Maraqlı çıxış idi, pozitiv idi. Hələ də gülümsəyir publikanı. Salamladı və artıq arenanı tərk edir müvəqqəti olaraq. Ölkəmiz bədii gimnastika üzrə ilk beynəlxalq səviyyə yarışı ev sahibi. Çıxışına bir daha nəzər yetiririk. Milli gimnastika arasında təşkil edilən bu növ üzrə Dünya Kuboku 42 ölkəni təmsil edəcək. Özgüvəni yüksək olan bir gimnastik. Margarita Kolosov. Bir daha qeyd etmək istəyirik ki, onun çıxışından fragmentlər sizin ekranlarınıza gəlir. Milli gimnastika üzrə təşkil olunacaq 10-cu Dünya Kuboku olur. Yaxşı çıxış etdi Margarita. Məncə az xal toplamayacaq. O da Almanya'nı təmsil edir. Bax burada çox maraqlı bir məqam idi. Xanımlar və cənablar əziz gimnastika vəsiyaları qeyd etmək istəyirik. Artistik baxımdan məharətində nümayiş etdirdi. Azərbaycanı təmsil edən idmançılarımız da bir daha bizə çıxışlarını nümayiş etdirəcəklər. Margarita Kolosov. Hazırsınız mı onlara dəstək olmağa? Sırada Darya Varfolomeyev var. Yəqin ki, komanda yoldaşının ballarının açıqlanmasını gözləyir. Sonra özü də arenaya qədəm qoyacaq. Görək Margaritaya nə qədər bal veriləcək. Bəli, gimnast sevərlərin sayı getdikcə artır. Arenada çox rəngli, gözəl görüntülər var. Yaşından asılı olmayaraq gimnastika sevərlər hal-hazırda Milli Gimnastika Arenasında öz yerlərini tutublar və yarışları seyredirlər. Təbii ki, ilk növbədə Kamilla ilə Zöhraya dəstək olmaq üçün onlar buradadırlar. Margarita Kolosov 32 tam, 1850 bal topladı. Üçüncü ən yaxşı nəticədir bu. Hələ ki, Zöhra Ağamirova İlk sıradadır. Bu da təbii ki, bizi sevindirir. Darya Varfolomeyev. İzləyirik. Thank you.
Varfolomeyev öz çıxışını başa vurdu. Dari ekranlarınızda da Almanya təmsilçisi halqanı çox yüksəyə tullayaraq hərəkətlər bizə nümayiş etdirdi. Daria Varfolomeyev çətin hərəkətlər idi. Və izləyirik. Onun çıxışından fraqmentlər bizə nümayiş etdirilir. Nə artıq yüksəyə tullayırdı. Prizaliva, Bulgariya. Daria Varfolomeyev və səhv etmədən tuta bilirdi. Bu isə Bolqaristanlı Yeva Brezaliyevadır. Gəlin onu izləyək. Topla hərəkətləri yerinə yetirəcək. Eri un amore grande, grande più del mondo. Mi portavi la bellezza di un mattino, un sorriso nei miei occhi, un sorriso che oramai non c'è più. Prima c'eri oggi quante notti passo ad aspettare, quanti versi improvviso nel sognare, stringendo un cuscino tra le braccia, io rivedo te, che eri un amore grande. Grande più del mondo. Yeva Brezaliyeva, Bolqaristan təmsilçisi öz çıxışını başa vurdu. Normal çıxış alındı. Varfolomeyeva isə 35 tam ində 750 bal verildi. Bu ən yaxşı nəticədir. Günün ən yaxşı nəticəsi Daria Varfolomeyevdən gəldi. Zöhra Ağamirova da keçdi xalların sayına görə. Almanya təmsilçisi Daria Varfolomeyev. Bəli, Zöhra Ağamirovanın əsas rəqiblərindən biri sayılır. Almanya təmsilçisi Daria Varfolomeyev. Tez-tez onu görürük paytaxtımızda. Müntəzəm olaraq yarışlarda iştirak edən gimnastlardandır Daria Varfolomeyev. Bizə isə Yeva Brezaliyevanın çıxışından fraqmentlər nümayiş etdirilir. O isə Bolqaristanı təmsil edir. Qarşıda hələ daha İki gimnast var, səhv etməmsə, iki gimnastın çıxışı gözlənilir. Angoladan olan Luana Gomes və Bolqaristan təmsilindən daha bir gimnast çıxış edəcək. Yox, Angoladan olan gimnast yoxdur deyəsən. Yeva Brezaliyeva isə 33 tam, 1690 bal verildi. Bu da ən yaxşı ikinci göstərici oldu. Rien oublié de cette étrange vie qui est venue traverser.
sommes sortis, je crois, amis. Dəli, bu Elvira Krasnobayeva idi. Bolqarıstanı təmsil edən daha bir gimnast öz çıxışını başa vurdu. Gimnastikada Bolqarıstan məktəbi də olduqca güclüdür. Və ilk hərəkətləri yerinə yetirdi artıq bütün gimnastlar. Bəziləri topla, bəziləri halqa ilə çıxış etdilər. İndi yerlər dəyişiləcək. Kim ki halqa ilə çıxış etdi topla, öz məharətini bizə nümayiş etdirəcək. Və əksinə. Alisa Elvira Krasnobayevanın çıxışından epizodları izləyirik. Topla hərəkətləri yerinə yetirdi. Artıq ikinci hərəkətlər halqa ilə olacaq onun ifasında. Kim ki topla hərəkətlərini nümayiş etdirdi halqa ilə çıxış edəcək. Kim ki halqa ilə ilk olaraq səhnəyə çıxdısa artıq İkinci cəhdində topla hərəkətləri yerinə yetirəcək və ümumi xallar toplanacaq. Lider məlum olacaq. Səhvetməmsə Zöhrə Ağamirova hal-hazırda üçüncü sıradadır. Xallarının sayına görə, topladığı balların sayına görə ilk çıxışlardan sonra toplanan ballardan söhbət gedir. Amma indi Elvira Krasnobayevanın da toplayacağı ballardan çox şey asılıdır. Zəif nəticə göstərməyəcək yəqin ki. Və izləyirik. Görənə qədər bal veriləcək. Və ooo 33,800 bal. Bu günün ən yaxşı ikinci nəticəsidir. Zöhrə Ağamirova sərtməmsə hal-hazırda dördüncü sıradadır. Birinci idi, dördüncü pilləyə indi. Elvira Krasnobayeva ikinci sırada da hal-hazırda 33,800 balla. İlk sırada Darya Varfolomeyevdir. Natalia Uzova, Uzbekistan. Və keçirik artıq növbəti çıxışlara. Bəli, Natalia Usova əvvəlcə halqa ilə çıxış etmişdi. İndi isə topla hərəkətləri bizə nümayiş etdirəcək Özbəkistan təmsilçisi. 31,700 bal toplamışdı halqa ilə hərəkətlərdən sonra. Görək topla hansı nəticə göstərəcək. Perdemmo dentro il rosso di un tramonto, noi due inciampammo contro un bacio all'improvviso, è troppo bello per essere vero, per essere vero. Yo posso è proprio niente.
maraqlı da sonluq alındı. Natalia Usova topla hərəkətləri də bizə nümayiş etdirdi. Özbəkistan təmsilçisi. Sırada isə Nina Dragovic var. Montenegro təmsilçisi. Next gymnast Nina Dragovic, Montenegro. Usova'nın çıkışını izledik. Bu ise Dragovic'di. O da ilk olarak topla hareketleri bize nümayiş ettirmişti. İndi ise sıra geldi. Çatdı halqa ile hareketlere. Bravo! Nina Dragovic, Montenegro təmsilçisi, Montenegrolu gimnast. Çıxışını başa vurdu. Usova'ya isə 31 tam, 1250 bal verildi. Dragovic'in çıxışını izləyirik. Təkrar vasitəsilə. Please welcome Anastasiya Saransova, Uzbekistan. Maraqlı hərəkətlər idi. Aralarında təbii ki, çətin hərəkətlər də var idi. Normal çıxış alındı. Anastasiya Saransova, Özbəkistan təmsil edən daha bir gimnast ekranlarınızdadır. O bu dəfə topla hərəkətləri bizə nümayiş etdirəcək. Please welcome Anastasiya Saransova, Uzbekistan. Bəli, problem var idi və yenidən çıxışına start verəcək Anastasiya Saransova. Thank you.
Anastasiya Saransova çıxışını başa vurdu, topla hərəkətləri yerinə yetirdi. Biz isə Dragovic'in nəticəsini gözləyirik. Nina Dragovic 26.600 bal topladı. Please welcome Maha Alsager, Kuwait. Anastasiya Saransova çıxışını tamamladı. Və sıra gəldi çatdı küvetli idmançıya, gimnasta. Bu Maha Alsagerdi. Topla hərəkətləri heç də uğurlu alınmamışdı. Səhvlər var idi, top əlindən qaçırmışdı bir neçə dəfə. Hərəkətləri yerinə yetirərkən görək halqa ilə hərəkətlərdə necə təsir bağışlayacaq. Maha Alsager, Kuveyt təmsilçisi, Kuveytli gimnast da çıxışını başa vurdu. Məncə topla hərəkətlərlə müqayisədə halqa ilə daha yaxşı çıxış etdi. Saransıva isə 31.150 bal topladı. Next gymnast, Milana Parfilova, Qazaxıstan. Güclü gimnastlardan biri Milana Parfilova hal-hazırda ekranlarınızdadır. O topla hərəkətləri yerinə yetirəcək bu dəfə. Gəlin izləyək. O Qazaxıstanı təmsil edir. Body lips, sticky, I thought the gone, girl, you
Milana Parfilova öz çıxışını başa vurdu. Halqa ilə hərəkətlərdə olduğu kimi toplu hərəkətlərdə də kifayət qədər inamlı təsir bağışladı. Çox şən, müsbət əhval-ruhiyyədə öz çıxışını başa vurdu Milana Parfilova. Yəni ki, yüksək bal toplayacaq. Hələ isə biz digər gimnastın nəticələrini gözləyirik. Bu Maha Alsagerdi, Küveyt təmsilçisi 19.500 bal topladı və bu günün 4-cü ən yaxşı nəticəsidir. Inside my head, I'm fired up and tired of the way that things have been. Or the master of my sea, or I was broken from a young age, taking my soak into the masses, working my lesson from the brain, seeing the beauty through the. Of the fire and the flames, you're the face of the future, the blood in my face. But they never did ever lit, ebbing and flowing and limited, limited till it broke open and rained down. It rained down like. Next on the floor, I bought a Yertay Kizi, Kazakhstan. Bəli, daha bir çıxışın şahidi olduq. Milana Parfilova öz çıxışını başa vurdu. Sırada Aybota Yertay qızı var, Qazaxıstan təmsilçisi və nəzərdə çatdırım ki, mən hal-hazırki şərhimi gimnastika mütəxəssisi, eləcə də məşqçi Züleyha İsmailovla birlikdə aparacağam. Amma dərhal bu çıxışdan sonra, yəni ki, məşqçimiz də, mütəxəssisimiz də bax bu çıxışla bağlı, yarışla bağlı öz fikrini bildirəcək.
Bəli, Qazaxstan təmsilçisi öz çıxışını başa vurdu. Salamlayıram sizi Züleyxa xanım və istərdim fikir bildirəsiniz ümumiyyətlə yarış barəsində və izlədiyiniz çıxış barəsində nələr deyə bilərsiniz, nələr qeyd edə bilərsiniz. Please welcome. Bəli. Xatıcə Gökçə Emi, Türkiyə. Səfər bıraxmadan demək olar ki, təmiz keçdi öz çıxışını. İndi isə... Bəli, türkiyəli gimnaz öz çıxışına hazırlaşır. Bu, Hatice Gökçe Emir'dir. Gəlin onun da çıxışını izləyək və fikrimizi sonra bildirərik. Bəli, bu Hatice Gökçə Emir idi, Türkiyə təmsilçisi. Onun çıxışı barəsində nə deyə bilərik? Çox maraqlı bir alət çətinliyi elədi, hər kəs bacara bilmir. Əziz dostlar, hazırsınızmı dəstək olmağa? Qazaxstanlı idmançı isə 31,500 bal verildi. İndi isə qarşılayın. Və sırada kim var? Zöhrə Ağamirova, Azərbaycan. Zöhrə Ağamirova var bu dəfə. Topla hərəkətləri bizə nümayiş etdirəcək, xalqa ilə çıxışlarda təbii ki, yaxşı çıxış etmişdi, hətta bir müddət birinci sırada idi, lakin təəssüf ki, sonra birinci pilləni əldən verməli oldu. Zöhrə Ağamirova qarşınızdadır, gəlin izləyək, sonra fikrimizi bildirəcək əlbəttə ki. Uğurlar hazırlayırıq bir daha Zöhrə Ağamirovaya. Dostlar, Zöhrə Ağamirova və onun parla çıxışını izlədik. Gəlin idmançılarımızı ürəkdən dəstək ola bərə onlara alqışlayaq. Onun çıxışına yaxşı. Yəni, ballara elə mənfi təsir etməz. Yəni, o dərəcədə də
Yok, küçük bir sert. Küçük, yani böyle bir sert değildi. Hatice Gökçe ise 30 tam binde 950 bal verildi. O 4. sırada hal-hazırda. Bak bu çıkıştan sonra tabii ki Zöhra Ağamirovanın da balları açıklanacak. Sırada ise kim var? Zöhra'nın esas rəqiblərindən biri de şübhəsiz. Bu Fransalı Mail Milledi. Gəlin izləyək. Mesdames, messieurs, excusez-moi. Vous savez, pour moi, c'est la première fois. J'ai la voix qui tremble un peu, je sais. Et vos lumières dans les yeux. Mesdames, messieurs, je sais que je suis bon. C'est ce qu'ils m'ont dit à la maison. Ils disent que je suis le plus beau. Que je suis un sacré numéro. Messieurs, dames, je suis malléable. Jeune, ambitieux, capable. Je peux être sage, je peux être propre. Je peux faire du jazz ou du hip-hop, moi. Mesdames, messieurs, emmenez-moi. Je ne veux pas rentrer chez moi. Y'a rien à faire là-bas. Y'a rien à faire là-bas. Mesdames, messieurs, me laissez pas. Je ne veux pas rentrer chez moi. Y'a rien à faire là-bas. J'ai rien à faire là-bas. Hey, hey, mesdames, messieurs, ne partez pas. Mais qu'est-ce qu'il y a qui ne va pas? Je veux mener la vie d'artiste, moi. Ne plus être seul, plus être triste. Et moi, je Mail Milley'di bu, Fransalı gimnastik. Məhz bir epizod oldu ki, əlindən halqanı qaçırdı. Belə bir epizod yaşandı. Zöhra'ya isə baxa görə nə qədər xavirləcək. 30 tam, 1550 bal bu. Ən yaxşı göstəricidir. Hələ ki. Mail Milley'nin çıxışından fragmentlər bizə təqdim olunur. Bax, nə deyə bilərik onun çıxışı barəsində. İdmançımız kompozisyonun ortasında səhvə yol verdi. Və bu səhv yəqin ki, onun balına da mənfi təsir göstərəcək. Güclü dəstək var Azərbaycanlı gimnastlara. Artıq biz Kamillanın çıxışını gözləyirik. Kamilla Seyidzadə. Biraz sonra o da ekranda görünəcək. Zöhra kimi, təbii ki, o da ölkəmizi təmsil edir, Azərbaycanı təmsil edir. İstərdik ki, yüksək nəticə göstərsin. Rəqabət böyüdür. Almanya'da olan, Fransa'da olan, eləcə də Özbəkistan və Qazaxıstandan güclü gimnastlar var. Əziz dostlar, xanımlar və cənablar, qarşılayın. Kamilla Seyidzadə, Azərbaycan! Nəhayət, Kamillanı da gördük. Kamilla Seyidzadə. Ümid edirik ki, yaxşı, inamlı şəkildə öz çıxışını başa vurar. Top hərəkətləri bizə nümayiş etdirəcək Kamilla Seyidzadə. Gəlin izləyək. Confide in your father. Let it go.
Bu Camilla Seyitzadə dinlə deyə bilərik, hansı məqamları qeyd edə bilərik? Əziz iman, həvəskarları Camilla Seyitzadənin toplu performansını izlədik. Yeni-yeni tanınmağa başlayır. Musiqi seçimini çox bəyəndim. Bizim iman növündə mahnıda mütləq dinamik dəyişikliklər olmalıdır. Və siz də eşitdiyiniz kimi, öncə mahnı tez başlamışdı, sonradan yavaşladı. Bu mütləq şəkildə olmalıdır, çünki artistik hakimlər bunu qeyd edirlər və əgər yoxdursa, baldan çıxılır. Hər halda Camilla Seyidzadənin ümumi çıxışını qənaətbəxş saya bilərik və onun balları bir az sonraki iştirakçının çıxışından sonra məlum olacaq. Sırada isə Fransalı gimnast var, bu Lili Ramonatxo. Gəlin onu da izləyək, sonra artıq bizə Camilla'nın balları nümayiş etdiriləcək. Bu arada Mail Milyen'in balları açıqlandı. Bu Fransalı gimnast idi və 31 tam mində 300 bal topladı. Fransalı gimnastın çıxışı haqqında nə deyə bilərik? Bu Lili Ramonatxo idi və çıxışını başa vurdum. Bəli, Lili balaca bir səhv elədi, amma çıxışı pis deyildi. Eyni şəkildə dediyim kimi artistizmi yüksək dərəcədə idi. Bəli, təbəssüm var idi simasında, çox müsbət, pozitiv təsir bağışladı. Camilla Seyidzadə isə 27 tam 1650 bal topladı, elə də yüksək göstərici deyil təəssüf ki, amma gəncdir gimnastımız. Çox böyük bir təcrübədir onun üçün alır ki, bu yarışda çıxış etmək 7-ci nəticə göstərib hələ ki. Və qarşıda hələ daha bir neçə gimnastın çıxışı gözlənir. Hatice Gökçəmir 30. Bu arada deyəsən etiraz olunmuşdu, balları dəyişdirildi Türkiyəli gimnastın 30 tam 1950 bal verilib. Ekranda isə please welcome Anastasia Lili Ramonatxo'nun çıxışından fragmentlər izləyirik. Qarşıda isə bizi artıq Almanya təmsilçilərinin çıxışı gözləyir. Onlardan biri Anastasia Simakovadır. Gəlin izləyək, sonra rəyimizi bildirəcəyik. I hear the sound
Almanya təmsilçisi Anastasiya Simakova idi bu. Nələri qeyd edə bilərik onun çıxışı ilə bağlı? Anastasiya Simakova heç bir səhv buraxmadan, yəni cüzi səhvlər ola bilər təbii ki, hakimlər bunu daha yaxşı görər. Amma böyük səhv görünmədi, çıxışını da gözəl tamamladı. Ümumiyyətlə, Almanyalı gimnastlar favoritlər sırasındadırlar. Xüsusilə bax, indi arenaya daxil olan Darya Varfolomeyevi qeydlərdim. Favoritlər sırasında əsas rəqiblərdən biridir Zöhra Ağamirova üçün. Və onu da qeyd edim ki, Türkiyəli gimnastın yəni ballarında dəyişiklik olmadı. O yəni etiraz etmişdi. Daha yüksək bal gözləyirdi, amma etirazlar heç nə dəyişdirmədi və eyni xal olaraq qaldı onun aktivində. 30 tam 1000-də 950 bal toplamışdı və heç bir dəyişiklik olmadı. Hatice Gökçənin ballarında dəyişiklik olmadı, etiraz qəbul olunmadı. Və biz artıq Anastasiya Simakovanın xallarını gözləyirik. Qarşıda daha 2 Almanyalı gimnast var ki, onlar da öz məharətlərini bizə nümayiş etdirəcəklər. Qeyd etdiyim kimi aralarında ən güclüsü fikrimcə Darya Varfolomeyevdir. Margarita Kolosov, Anastasiya Simakova, Darya Varfolomeyev həmçinin yaxşı gimnastlar arasında hansılar ki ilk cəhdlərində də uğur nəticə göstərmişlər. Onlardan biri də Bolqaristanlı Eva Brezaliyevadır. Anastasiya Simakova isə 33 tam 1400 bal verildi və bu ən yaxşı nəticədir hələ ki, ən yaxşı göstəricidir. Növbədə kimdir? Elə onun komanda yoldaşıdır. Gəlin izləyək. Birds flying high, you know how I feel. Sun in the sky, you know how I feel. Rain drifting on by, you know how I feel. It's a new dawn, it's a new day, it's a new life for me. And I'm feeling bir çıxışın şahidi olduq. Nələrə qeyd edə bilərik? Yəni ki, diqqətli izlədiniz. Bəli, əziz izləyicilər, qeyd etmək istəyərdim ki, Almaniyalı gimnastlar çox ilərləyiblər, çox güclənəyiblər. Eyni şəkildə Qarita öz çıxışını tamamladı və heç bir böyük səhv də buraxmadan çox gözəl keçdi çıxışını. Yəni ki, yüksək ballar toplayacaq. Elə halqa ilə hərəkətlərdə də kifayət qədər yaxşı təsir bağışlamışdı. Almaniya təmsilçisi Margarita Kolosov. Hələ qarşıda daha bir Almanyalı gimnast var, Darya Varfolomeyev. Düşünürəm ki, o bax bu gimnastdan da güclü bir iştirakçıdır. İddialı gələ bilər Dünya Kuboku yarışına, paytaxtımıza. Özdə ardıcı olaraq çıxış edirlər Anastasiya Simakova, Margarita Kolosov və Darya Varfolomeyev. Xüsusi diqqət ayırmağımızı istəyərdim bax bu gimnastlara. Düzdür, əslən Almanyalı deyirlər, Alman deyirlər, amma Almanyanı təmsil edirlər. Qoy
please welcome Daria Varfolamir. Margarita Kolosova 34 tam 1550 bal verildi və birinci sırada da hal-hazırda Margarita Kolosov. Ekranda isə daha bir Almanyalı gimnast görünür. Bu, bəlkə etdiyimiz kimi Daria Varfolamirdir. Gəlin baxaq, izləyək. Tamaşıçılar, Daria Varfolamiyev öz çıxışını bitirdi. Qeyd etmək istəyərdim ki, çıxışın əvvəlində bədən çətinliyində kiçik bir səhv buraxdı, əlini yerə qoydu. Başqa nələri qeyd edə bilərik? Elə bir ciddi bir səhvi var idi mi, yoxsa? Xeyr, başqa bir səhvi yox idi və Daria Varfolamiyev dünya çempionudur eyni zamanda və çox hiss olunur bəni. Əsas favoritlər sırasındadır. Hər bir çıxışı maraqla gözlənilir. Zöhranın əsas rəqiblərindən biri də şübhəsiz hazır ki, turnirdə, ümumiyyətlə, beynəlxalq yarışlarda. Və baxaq görək, Daria'nın mallarını necə qiymətləndiriləcək. Bir yandan da öz komandaşları var, digər Almanyalı gimnastlar da var ki, onlar da təbii ki, çox iddialıdırlar. Bu isə Yeva Brezalyevadır, o Bolqaristanı təmsil edir. Yeva Brezalyeva çıxışını başa vurdu, Bolqaristanlı gimnast. Nələri qeyd edə bilərik, nə deyə bilərik?
Bulgaristanlıların, Bulgaria'nın gimnastları hakkında da demek isterim ki onlar da çok güçlü hazırlandılar bu sezon için. Çünkü olimpiyat sezonudu. Yeva da küçük bir sef bıraktı. Eyni seften iyiydi. Beden çetinliğinde sef bıraktı. Bəli. Bu arada Darya'nın balları açıqlandı. İlk sırada da en yüksek balı ilə Darya Varfolomeyev topladı. Dəfələrlə 6 dəfə dünya çempionu olub Darya Varfolomeyev, Darya Dmitrievna Varfolomeyev ləqəbi təbii ki taşıdı. 17 yaşı var Darya'nın. Rusiyada doğulsa da Almanya'nı təmsil edir. Və 6 dəfə dünya çempionluq, 1 dəfə də Avropa çempionluq müxtəlif alətlər üzrə təbii ki çıxış eləyir. Həm halqa hərəkətlər, topla, həm də təbii ki güclü hərəkətlər də var. Və kifayət qədər iddialı gimnastı Darya Varfolomeyev buraya da məhz qalib olmaq üçün gəlib təbii ki. Artıq indidən onun iddiası hiss olunur çıxışlarında. Yeva Brezaliyeva öz çıxışını başa vurdu. Hələ hal-hazırda onun çıxışından fragmentləri izləyirik. O halqa ilə hərəkətləri yerinə yetirdi. Qarşıda daha bir Bolqaristan təmsilçisi var ki, onun da çıxışı gözlənir. Bu Elvira Krasnabayevadır. Next gymnast. İndi ballar açıqlanacaq. Yeva Brezaliyevaya 33 tam mində 150 bal verildi. Bu üçüncü ən yaxşı göstəricidir. Və onun komanda yoldaşı hal-hazırda göründü ekranda. Bu Elvira Krasnabayevadır. Gəlin onu da izləyək. Sonra rəyimizi bildirək. Elvira Krasnabayevanın çıxışını izlədik. Qeyd etmək istəyərdim ki, Bolqaristanlı gimnastımız junior arasında gənclər arasında bəli, Avropa çempionudur və 2023-cü ildə topla çıxışına görə dünya çempionu seçdi. Gənc olmağına baxmayaraq çox güclü gimnastdır. 16 yaşındadır yəni. Kariyerasının başındadır, amma artıq bu qədər nailiyyəti var. Bəli, artıq kifayət qədər təcrübə toplayıb, nailiyyətləri var, uğurları var. Elvira Krasnabayeva da öz çıxışını başa vurdu. Qeydim ki, saat 12-dən 2-yə qədər, günorta 14-ə qədər A qrupunda mübarizə aparan gimnastların çıxışı gözlənirdi və demək olar ki, bütün gimnastlar öz çıxışlarını başa vurdular. Həm halqa ilə hərəkətlər yerinə yetirdilər, həm topla hərəkətlər yerinə yetirdilər.
Və biraz sonra ümumi sıralama bizə nümayiş etdiriləcək. Kim birinci sıralarda, kim ikinci, kim üçüncü və s. Və saat 14-dən 15-ə qədər fasta elan olacaq və fasıdan sonra saat 15-dən etibarən yenidən İdman Azərbaycan telekanalının efirində siz B qrupunda mübarizə aparan gimnastların çıxışlarını izləyəcəksiniz. Axşam saatlarında isə təxminən saat 19:45 radələrində təntənəli açılış mərasimi gözlənilir. Ondan sonra isə artıq qrup hərəkətləri proqramında təsnifat yarışı keçiriləcək. A qrupunda 5 halqa ilə gimnastlar öz məharətlərini nümayiş etdirəcəklər. Həmçində əlbəttə ki, C qrupu da var ki, orada da idmançılar yəni çıxış edəcəklər, yaxşı nəticələr göstərməyə çalışacaqlar. Ümumiyyətlə qeydim ki, hazırki Dünya Kubokunun keçirilməsi ayın 21-nə qədər nəzərdə tutulub, 19-undan aprelin 21-nə qədər bax bu yarışlar keçiriləcək. Gəlin nəzər yetirək, Elvira Krasnabayevaya 35 tam mində 950 bal verildi və bu ən yaxşı ikinci göstəricidir. Ümumi nəticələri deyək ki, bizə göstəriləcək. Darya Barfolomeyev birinci sıradadır. Zöhrə Ağamirova görək neçəndi sıradadır. Təəssüf ki, ilk 8-likdə görünür. Almanyalı gimnastları gördük ilk 2 sırada. Darya Varfolomey və Margarita Kolosov. Darya 35-dan 1450 balla lider oldu toplu hərəkətlərdə. Bəli, Zöhrə Ağamirova 11-cidir. Kamilla Seyidzadə isə 14-cü sıradadır. Kamilla Seyidzadə 27 tam 1650 bal. Zöhrə Ağamirova 30 tam 1550 bal toplamışdı topla hərəkətlərdə. Deyək ki, halqa ilə hərəkətlərdə də bizə nəticələr nümayiş etdiriləcək. Ən zəif nəticə isə küvetli gimnastadan və bu Maha Alsagerdir ki, ən zəif nəticəni məsul göstərdi. O, halqa ilə hərəkətlərdə isə vəziyyət bir qədər fərqlidir. Elvira Krasnabayeva ən yüksək nəticə göstərdi. 35-dan 1950 balla. Darya Barfolomey burada ikincidir. Zöhrə Ağamirova üçlüyüdədir. Halqa ilə hərəkətlərdə daha yüksək nəticə göstərib Zöhrə Ağamirova. 33-dan 1650 bal toplayıb. Darya Barfolomey 35-dan 1750 balla ikinci sıradadır. Daha sonra daha bir Almanyalı gimnast gəlir, Anastasiya Simakova. Kamilla Seyidzadənin nəticəsindən baxırıq, bu 10-cu ən yaxşı göstəricidir halqa ilə hərəkətlərdə. 31 tam 1300 bal toplaya bildi Kamilla. Və görək, ümumi nəticə necə olacaq A qrupunda. 2 hərəkətin nəticəsinə görə, görək lider kimdir, kim ikinci sıradadır, kim üçüncüdür. Maha Alsakir halqa ilə hərəkətlərdə də ən zəif göstəricə malikdir. 19-dan 1500 bal toplayıb. Ümumi nəticə bizə göstəriləcək yəqin ki. Bəli, Darya Barfolomeyev 2 hərəkətin nəticəsinə görə liderdir. 71 tam 1200 bal topladı ümumi nəticələrə görə. Və Zöhrə Ağamirova 6-cıdır. 64 tam 1200 balla 6-cı sıradadır Zöhrə. Kamilla neçəni sıradadır görəsən? Kamilla Seyidzadənin də indi mövqeyi bizə nümayiş etdiriləcək. Bir az sonra, bir neçə saatdən sonra onu da görəcəyik. Və 12-cidir. 58 tam 1950 balla 12-ci sıradadır Kamilla Seyidzadə. A qrupunda mübarizə aparan idmançıların, gimnastların çıxışını izlədik. İndi 1 saat 20 dəqiqə ərzində yəni ki, fasilə olacaq. Daha sonra isə artıq B qrupunda mübarizə aparan gimnastlar öz qüvvələrini sınayacaqlar. Düşünürəm ki, artıq yavaş-yavaş hazırki reportajımızı yekunlaşdıra bilərik. Nəzərə çatdırım ki, reportajın rejissoru Tural Rəcəbov idi. Yarış